Salamünaleyküm. Bu Şirvan şəhəri yeni yaşayış massividir. Dəhşətli palçıqlar var. Hələ qabaqda bataqlıqlar var, çıxmaq olmur ora. İcra hakim maraqlanmır bu yana, dəfələrlə. Yəni, insanlar müraciət eləsə də baxmayıblar. Şirvan şəhərində yeni yaşayış massivinin yolları bərbad gündədir. Kanal 13-ə müraciət edən sakinlərin sözlərinə görə, mövcud durumla əlaqədar olaraq övladları məktəbə gedə bilmir. Onlar problemin həll olması üçün dəfələrlə icra hakimiyyətinə müraciət etsələr də heç bir nəticə olmayıb. Məsələ ilə bağlı, qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Bu qaçqınlar üçün yeni yaşayış massivinin məcbur köçkünlər üçün tikilən yolu da pis gündəndir, oranı çəkəcəm. Baxın, bu yollarla biz necə gedək, məktəbə uşaqlarımız gedə bilmir, hamısı təhsildən yayınır. Keçilməz küçələrdir Şirvan şəhəri. Dəhşətdir. Yeni yaşayış massividir. 8 ildir burada yaşamağımıza baxmayaraq, hələ də yolumuz yoxdur. Dəfələrlə müraciət eləsək də icra hakimiyyətindən bizə heç bir köməkli olunmayıb. Bu batabatla qalmışıq. Xahiş edilən bir vətəndaşımız sizə bu bizim problemlərimizi işıqlandırasınız. Sağ olun.